Hörmətli xanımlar və cənablar, xoş gəlmişsiniz. 9-cu Azərbaycan Beynəlxalq Təhsil və Karyera sərgilərinin açılışına həsr olunmuş mətbuat konfransında sizi salamlayırıq. İcazə verin mətbuat konfransının iştirakçılarını sizə təqdim edək. Azərbaycan Respublikasının Təhsil Nazirliyinin QHT və KİFL iş sektorunun müdiri cənab Cəsarət Valehov. Sabah qrupları layihəsinin rəhbəri cənab Elçin Ağakişiyev. Azərbaycan Respublikasının Təhsil Nazirliyinin İnsan Resursları şöbəsinin müdir müavini cənab İlham Nağıyev. Caspian Event Organizer şirkətinin icraçı direktoru cənab Bəhruz Hidayətzadə və sərgilərin meneceri xanım Aliyə Nəcəfli. İlk söz verilir cənab Cəsarət Valehova. Hörmətli media təmsilçiləri, hörmətli xanımlar və cənablar, bildiyiniz kimi Təhsil Nazirliyi 9-cu Beynəlxalq Təhsil sərgisinin rəsmi tərəfdaşı və eyni zamanda dəstəkləşicisi olaraq bu tədbirə çox böyük önəm verir və bu tədbirdə həm təhsil alanlar, həm təhsil verənlər, təhsil idarə edənlər müxtəlif stendlərdə iştirak edirlər və öz xidmətlərini təklif edirlər. Bu bütövlükdə inkişaf üçün, təhsilin gələcək perspektivləri üçün yeni imkanlar açır və mən düşünürəm ki, sabahki tədbirdə də, yəni rəsmi açılışı olacaq, sabahki beynəlxalq təhsil sərgisində də siz bunu gözünüzlə bilavasitə görə biləcəksiniz. Və mən bütövlükdə sərginin fəaliyyətinə, yəni sərgi müddətində iştirakçılara uğurlar arzulayıram və onları və həm də medianın bu sərgiyə daha çox diqqət ayırmağı səsləyirəm. Çox sağ olun. Söz verilir cənab Elçin Ağakişiyeva. Hörmətli media mənsubları, mən də sizi salamlayıram. Bildiyiniz kimi, keçən tədris ili çox vacib, ali təhsil sahəsində çox vacib olan sabah layihəsi başlamışdı. Sabah layihəsi başlayanda keçən ilki sərgidə də biz çox fəal iştirak eləmişdik, göstərimizdə də orada iştirak eləmişdik. Bizim üçün sərgi çox vacibdir. Niyə görə? Çünki biz düşünürük ki, ali təhsilin islahatının məhzu olan, yəni əhəmiyyətini kəsb edən belə bir layihənin keyfiyyətinin yoxlanılması məhz fikir mübadiləsi, təcrübə mübadiləsi, müzakirələr əsasında keçirilməlidir və biz bu platforma, bu foruma məhz bu nöqtə nəzərdən yaxınlaşırıq və fikirləşirik ki, orada özümüz də çox şey öyrənə biləcəyik, çox fikirləri mübadilə edə biləcəyik və tələbələrimiz üçün ən layiqli, ən yaxşı yenilikləri tətbiq etmək üçün orada biz də iştirak edəcəyik. Çox sağ olun. Söz verilir cənab İlham Nağıyeva. Mən də bütün media nümayəndələrini salamlayıram. Sabahki sərginin əhəmiyyəti prinsip müəyyənə gəlir. Artıq 9-cu sərgi belə deyək keçiriləcək və karyera və təhsilin hansı belə deyək də əhəmiyyətli olduğu həm sərgiyə gələnlərin, həm sərginin iştirakçılarının siyahılarından artıq müəyyənə gəlir, bəllidir. Sərgidə də gəlib iştirak edəcəyik. Başqa söz demək istəmədim. Sağ olun. Söz verilir xanım Aliyə Nəcəfliyə. Hörmətli xanımlar və cənablar, hörmətli mətbuat nümayəndələri, 9-cu Azərbaycan Təhsil və Karyera sərgilərinə həsr olunmuş mətbuat konfransına gəldiyinizə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Sərgilər 9-11 oktyabr tarixlərində Bakı Expo mərkəzində keçiriləcək və bildiyiniz kimi təhsil və karyera sərgiləri Azərbaycanda həmin mövzular üzrə yeganə sərgilərdir ki, Azərbaycan Respublikası Təhsil Nazirliyinin rəsmi dəstəyi ilə təşkil olunur. Və bu il hər iki sərgidə ümumilikdə dünyanın 16 ölkəsindən 124 təhsil ocağı və şirkətlər iştirak edir və ölkələr sırasında Azərbaycan, Amerika Birləşmiş Ştatları, Türkiyə, Rusiya Federasiyası, Polşa, Latviya, Litva, Macarıstan, Niderland Krallığı və digər ölkələrin ali məktəbləri təqdim olunacaq. Təhsil sərgisində ənənəvi olaraq milli qruplar da iştirak edir və Türkiyə, Amerika Birləşmiş Ştatları, Latviya, Litva və Polşa kimi ölkələr öz milli stendləri ilə çıxış edəcəklər. Sərgidə həmçinin Rusiyanın bir çox aparıcı universitetləri iştirak edəcək. Samara Dövlət Aerokosmik Universiteti, Mordovya Dövlət Universiteti,
Milli Elm və Texnologiyalar Universiteti MİSİZ və bu yaxınlarda Azərbaycanda öz filialını açmış Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universiteti də təmsil olunacaq. Ekspozisiyanın əsasını xaricdə ali təhsil, bakalavr, MBA təhsil proqramları, dil kursları, yay məktəbləri və biznes proqramları təşkil edir və daha öncə qeyd etdiyim kimi Azərbaycan Respublikasında təhsil ocaqları sərgidə iştirak edəcək və iştirakçıların sırasında Azərbaycan Dövlət İqtisad Universiteti, Bakı Dövlət Universiteti, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Azərbaycan Memarlıq və İnşaat Universiteti, Bakı Dövlət Universiteti və bunlarla yanaşı təhsil sahəsində çalışan şirkətlər də iştirak edəcək. Bunlardan Evropa Akademi, SEL, Bakı Təhsil Məlumat Mərkəzi kimi şirkətlər öz xidmətlərini təqdim edəcəklər. Təhsil və karyera sərgilərinin unikallığı ondan ibarətdir ki, bu sərgi gələcək peşə seçimi üçün unikal bir şərait yaradır və həm işə götürənlərə, həm də iş axtaranlar yardım göstərir. Və bu il telekommunikasiya, neft, qaz, satış və marketinq, maliyyə, qida və kənd təsərrüfatı sahələrində vakant iş yerləri təklif edən Azərbaycanın aparıcı şirkətləri iştirak edəcəkdir. Və o cümlədən Azərsel Telekom, Sokar, Sokar Polimer Zavodu, Gilan Holding, Azersun Holding, Azersu, Halliburton kimi şirkətləri qeyd etmək olar. Sərgi çərçivəsində işgüzar proqramının da keçirilməsi nəzərdə tutulub və belə ki, 9-10 oktyabr tarixlərində Bakı Expo Mərkəzində Azərbaycan Texnologiya Universitetinin, Azərbaycan Respublikası Təhsil Nazirliyinin, Milli Təhsil Texnologiyaları Mərkəzi və Caspian Event Organizer şirkəti dəstəyi ilə müştəriyə yönəlmə proqramı mövzusunda bir dəyərli masa konfransı keçiriləcək və həmin proqramın məqsədi əmək bazarının tələblərinə uyğun inkişaf edilməsi yolu ilə savadlı və təcrübəli kadrların hazırlanmasıdır. Sonra həmçinin oktyabrın 9-u sərgi çərçivəsində proqramın digər bir mühüm tədbiri keçiriləcək. Azərbaycan Respublikası Təhsil Nazirliyinin rəsmi dəstəyi ilə Amerika Birləşmiş Ştatlarının beynəlxalq məktəblər və qurumların məsləhətçisi xanım Margaret Moulton qızlar üçün təhsil proqramları mövzusunda seminarda maraqlı bir mühazirə ilə çıxış edəcək. Və bu, həmin mövzuda keçirilən seminar ibtidai məktəblərdə oğlan və qızların ayrı siniflərdə tədrisinin tətbiqinin üstünlüklərini işıqlandıracaq. Ötən il keçirilən sərgini 9000-ə yaxın ziyarətçi ziyarət edib və bu il sərgiyə ziyarətçilərin marağı daha da artmaqdadır və demək olar ki, artıq onlayn qeydiyyatdan 10.000-ə yaxın ziyarətçi artıq keçib və biz düşünürük ki, bu il sərgini 15.000 nəfər, yəni 15.000 nəfərdən çox ziyarətçi ziyarət ediləcək. Və sərgidə ali məktəblər iştirak etdiyinə görə giriş yalnız 9, 10 və 11-ci sinif şagirdləri, abituriyentlər, tələbələr və onların valideynləri, həmçinin bu sahənin peşəkarları üçün açıq olacaq. Fürsətdən istifadə edərək ölkəmizin təhsil sektorunun bu mühüm tədbirin təşkilində bizə dəyərli dəstək verdiklərindən görə Azərbaycan Respublikası Təhsil Nazirliyinə öz dərin minnətdarlığımızı bildirmək istərdik və eyni zamanda təhsil və karyera sərgilərini dəstəkləyən tərəfdaşlarımıza, iştirakçılarımıza və media nümayəndələrinə minnətdarlığımızı bildiririk və hamınızı sərgidə görməyəcək çox şad olarıq. Diqqətinizə görə minnətdaram.